siqnal verir, doludur, basır. Və vaginal müayinə heç bir kəsə, heç bir vaxt ziyan deyil. Bunu bir mənalı qoyduq. 16-24 həftədə uşaqlıq boyunu qəbul etdiyimiz ölçüsü 35-40 olmalıdır. 24-28 həftədə 30-35 mm, 28-32 həftədə 25-30 sərhəddir. 32 həftədə böyük 25-ə düşə bilər. O qədər də qorxulu deyil. Bizim üçün həyəcan təbili çaldığımız high risk, çox riskli dediğimiz 25 milimetreden aşağı olan uşaqlıq boynudur. 25 milimetreden aşağı uşaqlıq boynu, en çok qorxduğumuz ise 15 milimetreden aşağı olan uşaqlıq boynu. Və uşaqlıq boynunun da orada V şəkilli, U şəkilli, qıf şəkilli dediğimiz genişlənmələri olur. Bunları da çox rahatlıqla vaginal yolla təyin edirik. Bəzən mənə göndərsin, doktor bir dənə uşaqlıq boynuna baxıram və əlimdən gəlir üstdən, amma o qədər yetərlidir. Həmən onun yanında yazıram ki, TV müayinəsi məsləhətdir. Yəni bunun müayinə üsulu budur. Mənim əlimdə o olmadığından məcbur kömək eləmək üçün baxıram üstdən deyirəm, filan qədər görürəm, amma həmin ölçü 100% dəqiq deyil. Mütləq şəkildə borsivik hissəsinə vaginal baxılması deyilir. Fetal biometriya inkişaf geriliyini aşkarlayırıq. Dönün ölçülərini ölçməklə makrosamiyası var, hipografik döldü. Bunların hamısı vaxtında amniyotik maye miqdarı, bayaq dediyim polihidramniyon, oligohidramniyon, bunlar hamısı yenə ultrasəs müayinəsi vasitəsilə aşkarlanır. Plasentanın anomaliyaları mütləq plasenta previa ana ölümlərin ən çox səbəbi olan bir durumdur. Öndə gələn previa, plasenta, vaza previa, öndə gələn damar. Biz bunu ultrasəslə aşkarlamasaq və xüsusilə transvaginal yolla görsənir, görməsək, həmin hamilə doğuşa buraxılsa, ana ölümü ilə nəticələnəcək 100%. Mümkün deyil ki, bunun başqa söhbət olsun. Bəli, öndə gələn plasenta, öndə gələn damar. Bəzən görürsünüz ki, hər şey yaxşıydı, heç bir problem yox idi. Uşaq doğuş zamanı, doğuş vaxtı tələf oldu. Səbəb nədir? Öndə olan damar, uşaq başı ilə gəlir, damar sıxılır. Sıxılan damardan ani olaraq da düzdürmü doktor, neçə dəqiqə uşağa qan getməsə belə artıq ürək döyüntüləri düşür, ana bədnində, doğuş yollarında uşağın tələf olması ilə nəticələnir. Ona görə də bu diaqnozlar hamısı yenə dediyim kimi transvaginal yolla, ultrasəs vasitəsilə diaqnoz qoyulmalıdır. Çox dövrlü hamiləliklərin təyinində mütləq şəkildə ultrasəsdən istifadə edirik və ən əsası uşaq yarımçıq doğulub, dünyaya gəlib, neonatal dövrdə mütləq şəkildə fərqi yoxdur, ağladı, fərqi yoxdur, küvəzə düşdü, düşmədi, fərqi yoxdur. Mütləq şəkildə neyrosonoqrafiyası olunmalıdır. Bəzən rengen yoxdur, rengen gələnə qədər bir qaraciyərdə, bir qaraciyər venalarında, qaraciyər damarlarında qaz varmı,